Dəyərli dostlar, sizə növbəti məsələni təqdim edirəm. Məsələnin şərti belədir. Kiyev şəhərinin yerin xəyali oxu ətrafında orta fırlanma sürəti 1075,5 km bölünsün saat təşkil edir. Bu şəhərin yerləşdiyi paralel çevrəsinin 1 dərəcəli qövsünün uzunluğunu hesablayın. Dəyərli dostlar, biz bilirik ki, Yer kürəsi öz oxu ətrafında bir tam dövrəni 24 saat ərzində başa vurur. Əgər Kiyev şəhərinin yerin xəyali oxu ətrafında orta sürəti 1 saatda 1075,5 km-dirsə, o zaman 24 saat ərzində 24 vurulsun 1075,5 kilometrli məsafə qət edə bilər. Bunu hesablayanda tapırıq ki, bu rəqəm 25812 kilometrə bərabərdir. Deməli, biz bu addımda tapdıq ki, Kiyev şəhəri yerin xəyali oxu ətrafında orta fırlanma sürəti ilə hərəkət edərsə, 24 saat ərzində, yəni bir tam dövrə olaraq 25812 kilometr məsafə qət edəcəkdir. Bu məsafə Kiyev şəhərinin yerləşdiyi paralelin uzunluğudur. İkinci addımda isə düşünək. Əgər biz bir paralel üzrə tam dövrə hərəkət edərkən 360 dərəcə hərəkət etmiş oluruq. Əgər 360 dərəcə hərəkət edərkən 25812 kilometrlik məsafə qət ediriksə, o zaman 1 dərəcə bərabərdir x kilometr tənasibini qururuq. Bu tənasibdən x-i hesablayaraq tapırıq ki, x bərabərdir 25812 bölünsün 360, o da bərabərdir 71,7 kilometr. Deməli, dəyərli dostlar, 71,7 kilometr bizim axtardığımız cavabdır. Bu rəqəm, yəni bu məsafə, Kiyev şəhərinin yerləşdiyi paraleldə bir dərəcəli qövsün uzunluğu deməkdir və testin B variantında əksini tapmışdır.